her şeyi elemeye hazırdı. Hasan'ın kolu kanadı, kalkozumuzun canıdılar. Yığışıp yeni beşinlikten danışırlar. Hamı istəyir ki, gələcəkdə kalkozumuz daha da varlansın. Hər işdə, hər sahədə, əvvəlki kimi qabaqçıl olsun. Var ki, kəndimizə maşınla gedib gəlirik. Əvvəllər bu yolu piyada, ya da atla qət edirdik. Məndən olsa bu yolu Həsən yolu adlandırardım. Bu məsələdən ötürü o çox çalışır. Axırda da sözünü tutublar. Bu yolun əsas xərcinin yarıdan çoxu kolxozumuzun hesabındadır. Çiçekli dağ, bir yanında serin bulak, bir de olak sene konak, bir de olak sene konak, adak çayı, adak çayı, adak çayı, söhbətidir. Bəzi ağzı göçəklər kəndimizi buradan tamam köçürmək istəyirdilər. Həsən qabağa çıxdı. Yurt salmağın, ev tikməyin çətinliyindən danışdı. Kəndimizin yaylaqlara yaxın olmasını, qoyunçuluğun inkişafında əhəmiyyətini qeyd elədi. Buradan heç yana köçməməyimizi bildirdi. Elə də elədik. İndi kəndimizə baxıram, adamlara baxıram, ürəyim dağa dönür. Bizim Sarıbaş kəndi o qədər qol qanad atıb ki, daha dağlara sığışmış. İndi Alazan vadisində yeni bir kənd salırıq. Adı da Cəlayır. Bu mədəniyyət evi lağ şəhərlərdəki kimi olacaq. Tərifatımız çox sahəlidir. Tez-tez eşidirəm, kolxozçularımız dövlətə planlanan yarım dəfə artıq ət, yağ, süt, yumurta və başqa kənd təsərrüfatı məhsulları təhvil verir. Özdə neçə gün, neçə ay əvvəl, sevincim yerə göyə sığmır. Kolxozumuzun bayrağını Lenin və Qırmızı Əmək Bayrağı ordeni bəzəyir.
yaşayışımıza, güzaranımıza söz olabilmez. Qoyunçu olmuşuq. Həsən kolxozumuza sədir gələndə 5-6 sürümüz vardı. İllər keçdi. İndi sürülərimiz bu dağlara, dərələrə sığışmır. Qoyunlarımızın sayı 40 minə çatır. Bir yerdə qərar tuta bilmir. Nə çox dağlarımız, yaylaqlarımız. Görən onun yolu indi hansı yaylağadır?